163 nömrəli avtobusdan istifadə edənlər, illərdir çəkdiyiniz əziyyətlər deyəsən geridə qalır. Həm avtobuslar yenilənir, həm də sayı artırılır. Mövcud standartlara cavab verməyən 163 nömrəli marşrut xəttində hazırda 7 avtobus fəaliyyət göstərir. Koroğlu metro stansiyası yaxınlığından Ramana şəhərciyinə qədər yol qət edən bu avtobusun hazırki vəziyyəti olduqca acınacaqlıdır. Avtobusun döşəməsi çürüdüyündən belə yerə taxta parçalar bərk edilib, oturacaqlar isə bax yerindən belə çıxmış vəziyyətdədir, pəncərələrin qabağını isə toz basıb. Təmizlik yoxdur. Toz ağzımıza doğurur, daha ne deyim. Ağır gelir, yolda harap olur. Bu maşından üç taksi yemin belli olmaz kızım. Kışta soyuq olur, yayda da isti olur. Şehir şehir, minmək olmur. Birden ikisini bırakırsan, say az minmək olmur. Kırmızı avtobüs alacağız, hani be? Say say kurtarmayan səbəbləri var. Elə sərnişinlərin də dediyi kimi, problemləri çox olan bu avtobusdan sürücülər də narazıdır. Olur, ağırda harap olur ya. İntervalı ya az olur ya çok olur. Baxın da yol çok olarsa. Mesela bunun hakikaten bir yeri harap olur. Yok. Bunun mesela çok yeri harap olurdu. Maşında dili yok ağzı harap olurdu. Dəyişirilsə, yaxşı olsa, elbette yaxşı olur. Biraz sürətli işləyər ve daha rahat olar. Tək o kırmızı avtobuslardan olsun. Cavabdeh qurum Bakı Nəqliyyat Agentliyi də sözgedən marşrut xəttinin vəziyyətindən xəbərdardır. Qurumdan verilən məlumata görə artıq həmin marşrut xətti üzrə hərəkət edən avtobusların yeniləməsi ilə bağlı sərəncam da verilib. Bu sərəncama əsasən daşımalar Bakıba Sevimci tərəfindən həyata keçirilməlidir. Hal-hazırda 160 nömrəli mütəzəm marşrut xəttində hazırki daşıyıcı tərəfindən az sayda avtobuslar buraxırıldı. Bakıba Sevimci tərəfindən isə 12 sayda avtobus xəttə buraxırılacaq və həmin istiqamətdə belə deyək, əgər yollarda tıxac olmasa, sözsüz ki, avtobus arasındakı intervallar təxminən 10 dəqiqə təşkil edəcək. Sözü gedən 163 sayılı marşrut xətti üzrə 12 yeni avtobuslar sabahdan etibarən xəttə buraxılacaq. Aidə Zərgərli, Namiq Abdullayev, Ayərbə Xəbər.